Salam değerli izleyicilerim, kanalıma hoş geldiniz. Əməkdar artist Rəhman Rəhmanın müğənni oğlu Emil Rəhmanov dünyasını dəyişib. Qafqaz İnfo xəbər verir ki, bu barədə jurnalist Turan Etibaroğlu Facebookda bildirib. Emil Rəhmanov bugün səhər saatlarında 44 yaşında vəfat edib. Allah rəhmət eləsin. Xatırladaq ki, Emil Rəhmanov uzun müddət narkotik asılılığından əziyyət çəkib həbs həyatı yaşayıb. İlk evliliyindən bir evladı var, ikinci həyat yoldaşı isə müğənni Sabrina olub. Rəhman Rəhmanın daha bir oğlu 2004-cü ildə 27 yaşında faciəvi şəkildə vəfat edib. Thank you.